Hörmətli Ziyafət müəllim, hörmətli millət vəkilləri, Bakı nə qədər Azərbaycanın düşünən beynidirsə, Şuşa Azərbaycanın döyünən qəlbidir. Və biz bilirik ki, nə qədər bu böyük bir ağır itkidir bizim üçün. Mən bu fürsətdən istifadə edərək istəyirəm, hörmətli Bahar xanım bəzi çağırışlar etdi və vurguladı ki, biz bu müraciətləri deləməliyik. Bəli, mən də hesab edirəm ki, biz beynəlxalq təşkilatlara çağırışlar da müraciətlər deləməliyik. Amma mən elə bu tribunadan istifadə edərək bu çağırışların bəzilərini etmək istəyirəm. Mən Türk dövlətlərinə səslənmək istəyirəm bu tribunadan ki, Şuşanın iri işğalının Ermənistan tərəfindən 20-ci il dönümü ilə bağlı ciddi açıqlama versinlər. Türkpadan biz gözləyirik belə bir ciddi bir açıqlamanı. İslam Konfransı Təşkilatından gözləyirik. İslam Konfransı Təşkilatına daxil olan ölkələrdən gözləyirik. Özü də sadəcə pisləmə bəyanatları gözləmirik artıq. Yetər artıq, pisləyirik. İşğalı kim dəstəkləyəcək ki? Hamı deyəcək ki, işğalı pisləyirik. Biz belə bir bəyanatlar gözləyirik ki, artıq 20-ci il dönümüdür Şuşanın işğalının. Artıq ciddi əmələ keçsinlər, əməldə göstərsinlər. Adında İslam olan ölkələr necə bu Ermənistanla hansısa əməkdaşlıq edir ki, 20 ildir onların dininin insanlarına, öz evlərinə dönməyə icazə vermir Ermənistan devləti. Ona görə mən çağırıram ki, onları nəinki açıqlama və bəyanatlar versinlər ciddi, Ermənistanla münasibətlərinə, Ermənistanla əlaqələrinə ciddi şəkildə yenidən baxsınlar. O əlaqələri olan ölkələri çağırırıq. Biz Türk soyu UNESCO-nu çağırırıq. Şuşada bugün bir soyqırım davam edir. Etnik təmizləmə başa çatdırıb Ermənistan azərbaycanlıları çıxarıb qovub orada. Amma bu günləri orada bir soyqırım həyata keçirir ki, bütün azərbaycanlılara məxsus izlər silinir. Qəbristanlıqlarımız dağıdılır, bütün abidələrimiz dağıdılır. Yəni, bu millətin oradakı varlığını yox edirlər. Ona görə də bu mədəniyyət dünyanın mədəniyyətinə vurulan zərbədir və bu təşkilatlar da çox ciddi şəkildə təzik dolu açıqlama bəyanatlarla çıxış etməlidirlər. Sadəcə hansısa pisləyirik açıqlamaları artıq yetərli deyil bu məsələdə. Eyni zamanda təbii ki, biz beynəlxalq təşkilatları çağırırıq. BMT-dən tutaq Avropa Şurasına, Avropa Parlamentinə ki, ən azı özünüzün qəbul etdiyiniz qətnamələrə artıq hörmət edin. Çünki özünüzün qəbul etdiyiniz, sizin səs verib qəbul etdiyiniz qətnamələr 20 ilə yaxındır kağız üzərindədir. Nə siz onun həyata keçməsi üçün ciddi addımları atmırsınız. Burada vurgulandı beynəlxalq təşkilatlarla bağlı. Təbii ki, biz bunu tələb edirik, gözləyirik də. Amma biz beynəlxalq təşkilatların gəlib bizim torpaqlarımızı işğaldan azad edəcəyinə mən inanmıram, biz də daxil kimsə Azərbaycanda inanır. Hamı bilir ki, Azərbaycanda torpaqlarımızı biz özümüz işğaldan azad edəcəyik və biz hamımız bilirik ki, bu hərbi yolla olacaq. Yəni, biz torpaqlarımızı hərbi yolla işğaldan azad edəcəyik. Çünki Ermənistan artıq bizə başqa bir yol da buraxmır, başqa bir variant da buraxmır, nə də beynəlxalq təşkilatların laqeydliyi Azərbaycana başqa yol buraxmır. Azərbaycan bu münaqişəni sülh yolundan, danışıqlar yolu ilə həll etmək istəyir, amma çox təəssüf ki, biz qarşımızdakilardan eyni münasibəti görmürük. Ona görə də Azərbaycan təbii ki, güclənir. Ermənilərin əsas məqsədi nə idi? Bunu bir zaman mən jurnalist olanda Qarabağ üzrə onların nümayəndələrindən biri təxminən üstü örtülü şəkildə belə demişdi. Şuşasız doğulan azərbaycanlılar çoxalacaq, Şuşanı görməyən azərbaycanlılar çoxalacaq, Şuşalı ermənilərin sayı artacaq, Şuşaya köçürülən ki, erməniləri köçürürlər, ermənilərin sayı artacaq və gələcəkdə bu ermənilərin xeyrinə işləyəcək güya bir faktor olacaq münaqişənin tənzimləməsində. Amma hər kəs Mübariz İbrahimovun simasında gördü ki, xeyr, Azərbaycanda bir gənclik böyüyür ki və böyüyəcək ki, onlar Biləsuvarda doğulacaq, amma gedib Qarabağ üçün, Şuşa üçün, bilmirəm, Gəncədə doğulacaq Bakıda, amma canını qurban verib ölməyə hazırdılar. Və bunu edəcək güc var, həm çalışacaqlar, həm yeri gələndə öləcəklər də. Ona görə də mən hesab edirəm, biz bu çağırışla bərabər öz içimizdə də bu ruh yüksəkliyimizi daha da yüksəltməliyik. Amma mən bir məsələni təklif edirəm ki, zamanın başa çatır, Ziyafət mənim, biz mütləq işğal olunmuş ərazilərlə bağlı qanun qəbul etməliyik. Bu şirkətlər ki var, insanlar ki var, siyasətçilər gedir bizim işğal olunmuş ərazilərimizdə. Azərbaycanın icazəsi olmadan gedirlər, açıqlama verirlər, fəaliyyət həyata keçirirlər, nə bilim, konsert verirlər. O adamlar bilməlidirlər ki, tək bugün yox, sabah yox, 10 il sonra da Azərbaycanda onlar arzu olunmaz şəxslər olacaqlar və kiçik maraqlarını gələcəkdə böyük maraqlarına qurban verməməlidirlər. Biz bu qanunu qəbul etməklə bunu beynəlxalq aləmdə bu məsələni daha